Mən Bəhram Rəcəbzadə, dünya çempionu kickboxing üzrə idmançının mütfağındayım. Bugün sizə çoban salatı hazırlayacağım. İdmançıların ən çox sevdiyi salatdır. Həm diyetikdir. Çox da çəkimiz artırmır. Xiyardır, pomidordur, göğərtidir, soğandır, ağ pendirdir. Başlayalım. Birinci xiyarlarımızı doğrayacağız. Urmiya şəhərində anadan oldum. İranın Güney Azərbaycanı Urmiya şəhərində. Şahrabad məhəlləsində. Məhəlləmiz tanınmışdır, ünlü məhəllədir deyirəm. İdmana 7 yaşımdan başlamışam. Mənim qardaşım idmançıydı. Qardaşım köməklik elədi. İdmana 7 yaşımdan başladım. Biraz dalaşardım. Dedim, uşaq idim ama biraz şunu uşaq idim ben. Sonra da buraya kadar geldi yetişti. İlk məscim Siyavət Kəhrəbadır. Elə İranda Güney Azərbaycanına başladım. Urmiya şəhərində 7 yaşından. Birinci döyüşümdə tam belə hatırlamıram. Ama yəqin 30 kilo zadıydım. Amin maşallah kökəlmişəm de 100 kilo olmuşam. Birinci döyüşümde 30 kiloda başlamıştım. Ama çempion oldum. Öz şehrimizin çempionatıydı. Çempion olmayı başardık. İlk dəfə xaricdəki yarışım 2011'di səfələmirsəmsə. Yunanistan Tesaloniki şehri var. Orada dünya çempionatına getdik. Orada birinci yeri kazandım. Və sonra profesyonel yarışlarıma artık start verməyə başladık. Başladık Türkiye'den vuruşduk ya Avrupa Çempionatına. Sonra bir süre sonra ben Türkiye'ye taşındım. Tabii orada başladık idmanımızla məşğul olmağa. Ve oradan da Azerbaycan'a geldik. Bizim doğma yerimize, vətənimize, Azerbaycan'ımıza geldik. Ve bundan da fark edilir. Bu Azerbaycan'la da Baku üzere Dünya Çempionatında iştirak edildiğim birinci yeri tuttum. Ağır çəkdə Kabir versiyasında, yani kickboxing 6-7 tane versiyası branşları vardı. Full contact, light contact, semi contact, low kick, Kabir. En çətin versiyası da Kabirdir. Mən də Kabir versiyasında ağır çəkdə birinci yeri kazanmağı qismət oldu biləmə. Və 2017-ci ildə də ilin idmançısı seçildim Azərbaycanda dünya çempionu olduğundan dolayı. Sonra Avrupa çempionatına, FKR reyting yarışlarına, məşq eləyə eləyə, döyüşə döyüşə, əziyyət çəkə çəkə gedib Glory kickboxingdə artıq haqq qazandıq. Glory, Glory'dan danışmışsa, Glory dünyanın ən böyük liqasıdır. Yəni, məsəl, qaydasız MMA döyüşündə ən böyük liqa UFC isə kickboxingdə Glory'dir. Yəni, Glory'də düşmək bir çətindir. Təbii ki, Azərbaycan idmançısı olaraq, federasiyan idmançısı olaraq ilk Azərbaycanlıyam ki, orada kontraktım var, döyüşürəm. Və bundan da fərq edirik. İnşallah bu pandemiyadan da sonra rahatlıqla döyüşlərimizdə davam edəcək. Fəylən məşq edirik, həm də yemək pişiririk. Bilirsin mi? Bütün döyüşler çətindir. Yani böyle rahat döyüş yoktu. Əziyyət çəkməlisən, çətindir. Ama en son döyüşdüyüm, Glory'daki döyüşüm, rəqibim biraz məni fişara bastı.
Ama tabii ben bazı problemlerim olduğundan dolayı, yaxşı məşq eləmədiyimdən dolayı döyüşü uduzduq maalesef. Ama inşallah gələcəkdə de onu cübrən eləyəcək. Belə xeyirlərimiz de doğradır. Ama döyüşlerin hamısı tətindir. Yani belə rahat döyüş yoxdur. Bütün rəqiblər, onlar da mənim tam udmağa, çempion olmağa gəlirlər. Mən öz növüm idmanımda xeyr, kimsəyi belə örnək olaraq götürməmişəm özümə, öz kickbox idmanımda. Amma belə baxanda xarakter olaraq mən Məhəmməd Əli çox sevirəm. Məhəmməd Əli ki, dünya əfsanəsidir. Belə döyüşdə də Mike Tyson çox sevirəm. Yəni bu ikisində ayrı bir simpatiyam var. Amma öz döyüşlərimdə, öz kickbox ve branşımda elə bir idmançıyə belə pərəstiş eləmirəm. Təbii ki, bu hər bir idmançının istədiyi şeydir. Dünyanın ən güclüsü Azərbaycan idmançı olmağını göstərmək. Dünyanın ən güclü idmançısı düş topraqlarından gəldi idmançını göstərməkdir. Və o da məncə Glory'nin kəmərini almaqdır. Ki, bu da inşallah alacaq. Amma əziyyət çəkməliyik. Glory'nin kəməri hələli Türk dünyasında heç bir idmançıda yoxdur. İnşallah Allah kismet eləsə o kəməri mən gətirəcəm. Çoban salatı bir de mən Zövcəm sevdiği için belə yeşilliyi sadır. Ona göre ben de herden evde pişiririm, çoban salatı sadırım. O da zatlığından dolayı ondan öğretmişim. Ama belə yemeklerde çok başarmıram. Ama sadığım yaxdı ciğer pişiririm. Bir de kebap pişiririm. Başka çok şey bilmiyorum. Hoşladığım çok yemeği olur. Aşık hoşlarım. Aşı çok çok hoşlarım hatta ama çok yakışı pişirmeyeyim. Belə baxanda çok ölkədə olmuşam, çok ölkənin yemeklerini yemişim. Da indi onlar tam hatırında dəli sizə danışam. Ama en çok sevdiğim yemekler iki yerde olubdur. Bir bizim öz Azerbaycan yemeklerimiz başka, onların üstünde söz deyə bilməliyik. Yani onları bir tərəfə koyacağım. Ama en sevdiğim yemekler biz öz Güney Azerbaycan'da yediğimiz yemeklerdi. Mesela şorba vardı bizde. Böyle düğüste çüftesi vardı. Böyle şeyler çok hoşlayıram. Bir de sevdiğim en güzel yemeklerden birisi Adana'dı. Adana'nın yemekleri, Adana'nın, Adana, Antep, Türkiye'nin Adana, Antep yemekleri. Hem bir de Türkiye'de Urfa'ya gitmiştim. Orada da yaxdı ciğer pişirdiler. Özümüz orada soyuduq, doğruyduq, pişirdik, yedik. O da başka bir lezzet vardı. Yani ben Avrupa'da olduğumda, Avrupa'nın her yerine yani fark eləmir. Avrupa'da olduğumda yemeklerini çok sevmiyorum. Yani Avrupa yemeğini çok sevmiyorum, hoşlanmıyorum. Esas Avrupa'da da olduğumda Türk restoranlarına gedirdim. Ya da pizza. Ama böyle təmiz, yaxşı pizza yiyip o kadar. Yoxsa böyle çok hoşlanmıyorum Avrupa'nın yemeklerini. Yani kabul edemem neyden, hoşum gelmiyor. Ben burada mesela yarışa qaydanda ya Türkiye'ye gedende ya benim ailem Türkiye'li olduğu için ya Türkiye'ye gittiğimde ya İran'a gittiğimde Qabaqçadan zəng edirəm. İran'da Güney Azerbaycan edende benim bacım mənə aş pişirir düyü ama kişmişli düyü. Onu çok hoşlarım. Gittiğimde her zaman derim ben onu pişirdim. Ha, Türkiye'ye gedende Adana'ya gedersen Adana kebabı yemeyesin. Getdiysen kebap yemelisin orada. Oraya getdiğimde de kebap yiyelim bir de çiğ çüktü.
İndi xiyarı doğradıq, pomidoru doğradıq. Bir də soğanımızı doğrayaq. Həm söhbət eləyək, həm salata düzəldik. Ən yaxşı səs almaq üçün birinci məşq eləməlisən, idman eləməlisən. Qalın paltar giyib, yaxşı qaçmaq, ya tər çıxarılacaq idmanla eləməlisən. Bir də belə şey var, biz idmanda məsələn 2 həftə içində görürsən 10 kilo, 12 kilo çəkimizə düşürük. Amma bizimki başqa olur, biz təzədən o çəkiyi qaytarırıq özümüzdə. Amma belə məsələn kilolu dostlarımız, qardaşlarımız, onlar yox, bunu eləyə bilməzlər. Bir də əllərindən gəldikcə hər 25 kilo başı biletli su içməlidir. Hər 25 kiloya biletli su içməlidir. Misal, biri 100 kiloysa, o gündə 4 litr su içməlidir. Bu həm bədənə yaxşıdır, həm metabolizmanı gizləndirir, həm də besin getməyinə, artıq besin getməyinə çoxlu-çoxlu kömək verir. Mənim bir sözüm var, əvvəl-əvvəldən yerim, daşdan yumuşaq nə olsa yerim. Mən çünki ağır çəki vuruşduğuma görə mənim vez problemim olmur. Mən çəki salım, çəkim qaldım, problemim olmur. Amma təbii, yediyimizə, içdiyimizə diqqət edirik. Çox yağlı yemirik, duzlu yemirik, çox şirin, şiriniyyat yemirik deyirik də, amma bütün idmançılar şiriniyyat çox sevir. Mən də çox az sevirəm, çox sevirəm. Yarış vaxtı zaten yeməzlər. Ona görə yarış vaxtı yeməsələr daha iyidir. Zaten yeməzlər bütün idmançılar, bunları bilirlər. Hər gün bizdə vestsə, dünya çempionatına hər gün sabahları çəkiyə çıxmalıyıq. Ona görə biz yeməklərimiz daha farklı olur. Sabah durub çəkiyə çıxdıqdan sonra getib yüngül bir şeylər yiyirsən. Sabah yeməyin yiysən, sonra başlayırsan məşq eləməyə, ya yarışa gedib yarışda hazırlaşmağa və axşama qədər də yediyin yeməklərin hamısını həzm eləməlisən. Yəni, yediyin yeməklərin hamısını, atıram, məsələn, bir kilo yemək yediysən sabahdan axşama qədər, onun sərisi gen eyni vestdə olmağı olduqdan görə ya axşam vuruşub vestin getməlidir, ya da ki, məşq eləyib vestin qaniyyat eləməzsən, düzün etməzsən. Amma profesyonel yarışlarda belə deyil. Bu barədə fikirləşməmişəm, əgər kickboksu seçməsəydim, nəyi seçə bilərdim? Yəqin, nə bilim, güləş ola bilərdim. Qabaqcalar, o cavan vaxtımız, təbii istifadə edirdik, yəni məcbur qaldığımız üçün istifadə edirdik. Vəli yox, artıq da indi nəyi istifadə edirsən, belə pis çıxmaz, indi yəni, normal insanlar, yəni idmançı insanların gücü də, tekniyi də eyni şeydir. Mən bilirəm bir idmançının harasını, ya bir şəxsi bir insanın harasını vursan, daha rahat sala bilərsən. Bunu mən bildiyim üçün, biraz bizim üçün qorxmalı olur. Amma təbii, çox fişarda saxlasal adamı da insanla bir həddə qədər saç dura bilər. Amma o sınırı aşmadıqdan sonra problem yoxdur. Amma aşdıqdan sonra biraz problem olur. Salatamızda indi soğanı, pomidoru, xiyarı doğradıq. Biraz da yeşil soğan doğrayacaq. Ləzzət dostum. İdmançı çox yerlərdə tək qalır. Özünə yemək pişirir. Amma ola bacarmıram. Pişirəmirəm mən. Mən valla, həm idman kariyamda, həm elə şəxs kariyamda mənə böyük dəstək olan
öz yoldaşımdır. Bütün yarışlarında dediğim zaman da benim yanımda olur. Yemeğimi, suyumu, tuzumu, her şeyimi, vitaminlerimi, sistemimi, iğnemi, hamısını öz yoldaşım karşıladığına göre ben böyle zorluk çekmem, rahat olurum. Onca yemeğe de çok fikir verilir. Özü pişirir, hazırdır. Çok marağım yoktu, çok da hoşlanmıyorum, sevmiyorum. Ama en yaxşı ev yemeklerdi. Yani restoran yemeği de yok, ev yemeklerdi. Ama tabii ki fast food'da ihtiyaç olur bedene. Arada bir yemek lazımdır, ihtiyacı var. Ama böyle her günde fast food'la yok. Bence yaxşı bir fikir değil. Ev yemekleri daha yaxşıdır. Hem tatlı, lezzetli. Bilirsiniz, məşqçilərin de işleri budur. Çoxdandır məşqçilər, az 30 il var, 20 il var. Bunlar, yani baktığı zaman bir insanın bir duruşuğuna, bir hərəkətlərinə bilirlər ki, bununla idmanca çıxar mı, çıxmaz mı? Təbii ki, məşqçilərimiz bilir, ama denemek lazımdır. Belə yanı kəstirib atmaq yaxşı deyil. En azından bir şans verməlidir idmançıya, ya bir cavan, gənc bir oğlana. Bir şans verməlidir ki, belki belə deyil, bəlkə göründüyü kimi deyil. Yəni mən düzəltdiyim salata kimi göründüyü kimi deyil, çox ləzzətli olacaqdır. İdmançılarda, cavanlarımız da belə, bəlkə göründüyü kimi deyil, amma yaxşı bir güclü idmançı çıxa bilərlər. Bilirsinizmi, idmanda hər şey ola bilər. Bir söz var, deyil, öləcəyini bilirsən, amma yaşayırsan. Bunu bilə bilər, niyə idmanda travma var, gələk edəsən. Yox, tramva alarsan, gözün sınar, ayağın patlar, ne bileyim, nesə olar, getmə idman. Yox, belə şey olmaz. İdmanlı bu insanın başına hər iş gələ bilər. Amma yaş sınırı qoysam, mən uşaq vədət 7-8 yaşından başladığıma görə, yəni o yaşdan kickboksa, döyüşə başlamasınlar. O yaşdan gimnastikaya, üzücülüyə, belə bir idmanlara başlasalar daha yaxşı olar, bir 2 il, 3 il. Ondan sonra təbii kickboksa maraqları varsa o da kickboksa başlaya bilərlər. Və yaxud hansı bir idmançıya, hansı bir idmana maraqları varsa ona başvuru eləyərlər. Bu arada soğanlarımızı da qutardıq, biraz da tərəvəzimizi də oxuyaq. Hər bir Azərbaycanı, hər bir türk dilli vətəndaşın fərqlidir. Çox böyük nailiyyətlər qazanır döz Azərbaycanına, torpağına. Mənim idmanı bıraxmamın bir dənə səbəbi var, o da ölüm. Sonra başqa mən idmanı bıraxmayacağım. Hə, hansı yaşıma qədər, nə zamana qədər gedəcəksəm, onu Allah bilir. Amma əlimdən gəldiyi qədər mən döyüşəcəyim, vuruşacağım. İndi birinci növbəti döyüşümdə tramballaram, ömürlü idman eləyən mənəm, o başqa məsələ. Amma belə canım varsa, döyüşə bilirsəmsə döyüşəcəyim. Hə, arasında kinoyazara da çəkilmək istəyirəm. Niyə ki olmasın? Yaxşı fikir, maraqlı olar. Təbii ki, bu yani sizin dediğiniz mesela bu qaydası döyüşçüdür. Orada mən ən üstün gördüyüm yer UFC'dir. Yani bunu tək mən demirəm, bütün dünya deyil. Ən böyük üstünü UFC'dir. Ondan aşağı başlayır
bilim Bellator idi yakin tam dəqiq bilmirəm. Belə başlayıcılar ən üstünü UFC-dir. Amma kickboxingində ən üstünü Glory-dir. Yəni Glory-dan başqa yoxdur. Yəni UFC-də döyüşmək üçün birinci təbii ki döyüşərəm. Amma orada döyüşmək belə rahat deyil. Çünki mən istorikada kickboxerəm. Mən güləş çox bilmirəm. Çox belə grapplingdir, güləşdir. Sındırma, tutma, boğma hərəkətlərini çox yaxşı bilmədiyim üçün oradan təklif gəlirsə, mənə bir il vaxt lazımdır ki, mən gedəm yeri öyrəşəm. Güləşi zadı öyrəşəm ki, mən ta orada eləyə biləm döyüşəm. Amma təklif gəlirsə, təbii ki, də dəyiləndirdim. Oturub yan danışıb, məhsimlə danışıb, hər şey qaydası bu, dəyiləndirdim təbii ki, də. Kickboxda dünyanın da ən çox bəyəndirim. Badr Hari. Badr Hari dünyanın ağır çəkilə mənim üçün brilliantıdır. Mənim üçün. Çox bəyənirəm, amma bilə pərəstiş eləmirəm. Dediyim ki, mən çox kickboxda heç bir idmansın pərəstiş eləmirəm. Amma kickboxda ən yaxşı idmansı Badr Hari mən görürəm. Təbii, indi yaşı da keçib dadıq, yaşı da çoxdur. Amma mən bəyəndiyim və sevdiyim idmansıdır. Bu arada pendirimizi də doğrayaq, yeşilliyimizi doğradıq. Mənim doğduğum yer Güney Azərbaycandır. Biz orada Azərbaycan həsrəti ilə böyüdük. Sevdiyimiz üçün böyüdük. Və bu gecəl Azərbaycanım, yurdum, yuvam varsa, mənə Avrupa lazımdır. Mən öz torpağımda daha rahat oluram. Yəni, mənim üçün problem yoxdur. Mənim üçün təbii ki, xoş olar, sevinərəm. Amma onun, yəni, böyüdükdən sonra özü bilə, istər biznesmən olar, istər kickboxçu olar, istər topçu olar. O, onun öz seçimidir. Amma təbii, istərəm o da döyüşçü olar. Niyə ki, istəməyim? Yox dedim, yəni bəlkə uşaqların xoş gələr. Hə, Tops dediyim bir dənə yaxşı futbol komandası vardı. Sevdiyim ən yaxşı futbol komandası da oldu. O da Traktordur. Bəlkə işitib siz adını bilmirəm. Valla pandemiyada mən Taylanddaydım. Getmişdik Zibora Taylandda və Taylanddan qayıdıb İstanbuldan artıq Avropaya gedib döyüşümü buluşacaqdım. Taylanddan qayıdıb İstanbul artıq orada diyandı, qoymadılar. Mən 6 ay, yaxın 7 ay Türkiyədə qaldım. Orada da, nə bilim, evdə özüm üçün məşq edirdim, ip atlayırdım, nə bilim, boys tennis deyirdim. Ya çölə çıxmaq da qadağandı ki, evin arxasında bir park var, getib orada qaçıb eləyim, onu da eləyəmirdik. Ancaq evdə, həyətdə, damda, öz-özümüzün bir də jimnastik eləyirdik ki, formda qalaq. Rev formunda da qalanmırdıq. Amma çox çətin oldu. Bütün idmançılara çox çətin oldu. Yəni, idmançılar məncə 2 illikləri dalıya düşdü. Yəni, bu bir il səbəb olur ki, 2 il və yaxud 3 il idman geriyə düşdü. Çoban salatımız hazırdır, buyurunuz olsun.